Hifz eləyən duasıdır, səsi Quran sədasıdır, elimizin anasıdır. Ay balam, anam mənim, anam mənim, evimizin anasıdır. Anam mənim, anam mənim, lay lay deyərdi yatanda, arzulara bir çatanda. Ay ana, arxamıza su atanda, ay balam, çox sevinər anam mənim. Oy mamama qurban olum. Anam mənim ürəyim, canım, ciyarımdır. Hər şeyimdir anam mənim, hər şeyim. Anneciğim. Anaları öpürəm buradan. Allah bütün onlara can sağlığı versin. Allah bütün xəstələrə şəfa versin. Anam xəstədir. Hal-hazırda ayağında problemlər var şəkərdən. İnşallah sağ salamat qurtarsın xəstəxanada ayaq. Allah bütün valideynləri qorusun. Mama ağlama bəsdir. Nəyə ağlayırsan? Əsas sağalasan inşallah. İnşallah yaxşı olasan. Ben gelmem sonra geç, tamam. Geç. Yavaş ehtiyatlı. Gitsin. Bak Moskva'da ona göre. Hələ buradayım, birazdan gedəcəm. Sən çıxandan sonra. Ben buradayım, korkma. Mən də buradayım, qoy. Get. Sağ olun. Çox təşəkkür edirəm. Minnətdarım. Allah sizdən razı olsun. Mamamı sizə etibar edirəm. Sizi də Allaha etibar edirəm. Sağ salamat gedin çıxın. Və sizə güvənirik. Azərbaycanda bir növrəsiniz, yəni biləsiniz. Minnətdarım sizə. Çox təşəkkür edirəm. Sağ olun, var olun. Sağ salamat get gəl. Hər şey yaxşı olacaq, canı qurtaracaq. İnşallah. Ağrıydın, ayağın narahat idi. Hər şey yaxşıdır. Mən sənə həmişə yanındayım, qadanam. Sənə gələn bizə gəlsin. Ama mesele. Qorxmursan ki, ürəkli, qorxmur. Sən hansı əməliyyatlardan qorxmursan? Aysun da görsün səni görməyə gəldi. Yapacaqlar, nəyən yılmaz.